Salam, hörmətli Vətən Televiziyasının tamaşaçıları. Bugünkü mənim çıxışım, belə deyək, növbədən kənardır və təcilidir. Bilirsiniz ki, biz elan eləmişik ki, hər hansı bir şikayəti əgər işıqlandırırıqsa, onun ardınca gedəcəyik, sona qədər gedəcəyik, nəticə əldə eləyənə qədər getməliyik. Bugün yenə də Mingəçevirdən danışacağım. Bu yaxınlarda Mingəçevirdə baş verən bəzi negatif hallardan söhbət elədik. Orada qanunsuz tikilmiş bir şadlıq evi var və o bəzi insanların mülkiyyətinə belə deyək, daxil olub və onların yaşayışını cəhənnəm əzabına döndərib. Bu haqda danışmışdıq və dolayısıyla Mingəçevir İcra Hakimiyyətini bəzi məmurları bu işə əncam çəkməyə çağırmışdıq. Amma əvəzində nə oldu? İş məhkəmədə. Məhkəmənin qərarı var ki, həmən Şadlıq evinin sənədi yoxdur. Daha dəqiq desək, dövlət reyestrindən çıxışı yoxdur. Amma buna baxmayaraq, toylar eləyirlər. Qanunsuz olaraq. 11 iyul 2021-ci il. Bugünkü tarix 11 iyul 2021-ci il tarix. Gördüyünüz Mingəçevir şəhər Qres qəsəbəsində yerləşən Ağsaray Şadlı Sarayıdır. Bu Ağsaray Şadlı Sarayı. 2019-cu ildə vətəndaş həmin adı gedən Şadlı Sarayına iddia ərizəsi ilə məhkəməyə veribdir. Məhkəmədə qeyri yaşayış obyektinin mülkiyyətdə olan torpaq sahəsi ilə üst-üstə düşən hissəsinin sökülməsi və yaradılan maneələrin aradan qaldırılması ilə bağlı. Aradan qaldırılma maneələr nəyə nəzərdə tuturuq? Ekoloji hüquq pozuntusunu, səs-küyü, ümumiyyətlə iyi qoxu, natəmizliyi, hamısı. Baxın, 11 iyul 2021-ci ildir bugün. 2019-cu ildən Şadlı Saray məhkəməyə verilibdir. Məhburə Kərimovanın sədirliyi ilə heç bir iş görülmürdü. Heç bir iş. Bugünkü günə kimi heç bir iş görülmürdü. Bu qədər mi düzgündür bu? Başa düşürük. Hakim müstəqildir. Qanun çərçivəsində şəxsi maraq. Baxın, bunun üstüsünə bax. Bu nə dərəcədə düzgündür? Axırda məcburiyyət qarşısında qalıb. 2 iyun 2021-ci ildə Məhburə Kərimova köməkçisi Fəzailə bir yerdə vətəndaşı dəvət edibdi məhkəməyə, Mingəçevir şəhər məhkəməsinə, məhkəmədən kənar və bildirib ki, adı gedən Ağsaray Şadlı Sarayı dövlət reyestr xidmətindən qeydiyyatdan keçmirdi. Bilirsiniz, ölkə başçısı da dəfələrlə qeyd edib ki, ələyri məmurları, düz işləməyən, dövlətçiliyimizə xələl gətirən hər hansı bir məmur haqqında məlumat verilsin və biz də öz öhdəmizə düşən ictimai nəzarəti həyata keçirərək bir daha bəyan edirik ki, Mingəçevirdə hər şeyi kənara qoyuram. İcra başçısı İlham İsmailovun trollarının bizim televiziyanın üzərinə tökülməsi, təhqiramiz ifadələr işlətməsi, bunları hamısını kənara qoyuram. Amma qanun, ədalət, bunları tapdalamaq olmaz və buna heç kim ixtiyar verməyib. Mən bir daha müraciət edirəm. Mingəçevir İcra Hakimiyyətinə, hörmətli İlham İsmailova, eləcə də polis idarəsinə, polis idarəsinin rəisinə, hakim Məhburə Kərimoviya, əgər bu iş havadadırsa, hələ həll olunmayıbsa, həmən Şadlıq evi fəaliyyət göstərməyə səlahiyyəti yoxdursa bugün, o nətər toy eləyir. Çox xahiş eləyirəm və hətta tələb eləyirəm ki, bu işi obyektiv araşdırıb nəticə əldə eləsinlər. Yoxsa biz daim nəzarətdə saxlayacaq bunu. Çünki bu şikayət olunub, ölkə başçısına da demək, mülkiyyət sahibləri tərəfindən
baş prokurora da, Ekologiya və Təbii Sərvətlər İdarəsinə də çox yerə şikayət olunub və hal-hazırda məhkəmədədir. Belə olan halda yenidən üstü buraxa-buraxa həmən Şadlıq Sarayı cəmaatı evindən qaçaq salmaqla nə demək istəyirlər? Çox istərdim ki, bu işə bir əncam çəkilsin. Yaddan çıxarmayın ki, insan haqq və hüquqları içərisində hər şeydən əfzəl, birinci yerdə insanın mülkiyyət hüququ dayanıb. Onun üçün əhalinin, vətəndaşların mülkiyyət hüququnu pozmaq olmaz. Görünür, atalar sözü yerinə düşür. İlan ulduz görməsə ölməz. Sağ olun.